Göygöl Doppler Meteoroloji Radarının birbaşa müşahidə məlumatlarına əsasən qeyd edə bilərik ki, sentyabr ayının içində saat 14:00 radələrində Respublikanın qərb ərazilərində hava şəraiti əsasən yağmursuzdur. Lakin Şəki, Zaqatala, Daşkəsən, Gədəbəy, Kəlbəcər, Laçın zonasında şimşəklə müşahidə olunan yağışlar qeydə alınmaqdadır. Qərb ərazilərində arabir güclənən şimal-qərb, şimal küləkləri hakimdir. Növbəti 2 saat ərzində Şəki, Zaqatala, Daşkəsən, Gədəbəy, Kəlbəcər, Laçın zonasında arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Yağan intensiv yağışlarla əlaqədar olaraq çaylarda suluğun artacağı, bəzi kiçik dağ çaylarında qısa müddətli sel keçəcəyi ehtimal olunur.